Bu biznes səhnəsinin əsas işlərindən biri gözəl mahnılar oxuyub tamaşaçılar qarşısında konsert verməkdir. Respublikamızın əməkdar artisti Lalə Məmmədova da konsert verməyə hazırlaşır. Bu barədə daha ətraflı lider məqalisində. Əziz tamaşaçılar, sizin hamınızı 25-də Dövlət Harmoniyasında gözləyirəm, saat 7:00-də. Gəlin keçmişə qayıdaq, birlikdə retro mahnılarımızı dinləyək. Sevirəm sizi, gözləyirəm sizi. Əməkdar artist Lalə Məmmədova solo konsertə hazırlaşır. Mayın 25-də bir sizdə solo konsertim olacaq və bu solo konsertdə də açığı məc 5 il, 10 il, 15 il bundan qabağı ağlıma gətirməzdim ki, Niyazi adına Dövlət Simfoniya Orkestri ilə məncə konsert edə bilərəm. Qeylin <Sessizlik> tez konuşaq. Üstün ailə biləmərəm. Bu təşəbbüs e, Mədəniyyət Kanalı direktoru bizim sənət dostumuz, gözəl vokalist ustası Ramiz Qasımov da gəldi. Mən düz deyirəm, bu məni deyəndə mən biraz tələiddim, amma belə ürəyimə dedi ki, "Göz qorx, əncə zamanı gəlir çəkəcək." siz sağa gələrsiniz, çəkərsiz, kən gitdə eləyərsiz, fabrikdə eləyərsiz. Sənətçi bəzi həmkarlarını qınadı. Bizdə hələ konsert mədəniyyəti 60-70-ci illərdəki kimi deyil də. Yəni indi artıq sənətçilər məsələn daha tez-tez insanların e, internet vasitəsilə başqa vasitələrlə tez-tezki görüşünə gəlir çıxır. Bu bir adiləşdirilmə. Kimsə konsertin heç birində həm baş yerinə tərkənməsi vəsiyəyirəm. Bunu görürəm də onu. Məni alqacaqlar, sərkol Levistananda proqramda oxuyaq, xiyar sənətçiyəm. Seyran Karpov zamanı çatdı. Bəs mən bundan uzaqlaşmalıyam. Bəs bile bilək ki, buzalı mən doldurmuşam və mən burada oxumalıyam. Zorla kimlər səgarı boçdurulmağımı mane deyir. Layla xanım boş dayanmaq fikrində deyil. Həmkarı Rəşad İlyasovla sənətçinin yeni dueti gəlir. Rəşad İlyasovla illərdir biz dostuq, biz sizə tamca canlı, kümin-kümin birinci illər. Kamerolarda buna qabaq sandığa girsəm, ey nə sandıq oxuduq. Nə gözəlin, bala, məni alarsan nə yərar. Sən indiki romantıq ikimizdə. Səni görmək təsəllimdir, əy yənarımda. Bir taləyin gəzdiyi romanı dikimizdə. Bir talih yazdığı romanı kim ister?